Akşamınız xeyir, hürmetli tamaşaçılar. Ülkede ve dünyada baş veren en son hadiselerin təqdimatıyla karşınızdayız. Studiyada Ceyhun Əlidir. Əvvəlcə dostlar. Rövnəq Abdullayev Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edildi. Prezident İlham Əliyev sərəncamlar imzaladı. Azərbaycan ordusunda yeni nəfəs, mavi beretli komando, qorxmaz hərbiçilərin döyüş hazırlığı İTV Xəbərdə. Kəlbəcərdə tunel faciəsi. Şahid Ramil Hüseynov 28 il sonra yaşadığı dəhşətli anları doğma yurdunda xatırladı. Şuşadan uğurlanan xalçalarımız Ermənistanda nümayiş olunur. Xalçaların qaytarılması üçün hüquqi imkanlar necədir? Tezliklə Şuşada asan xidmət mərkəzi açılacaq. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev vətən müharibəsi iştirakçılarının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövrdə vətən müharibəsində iştirak etmiş, aparılan döyüş əməliyyatlarının uğurla nəticələnməsinə töhfə vermiş silahlı qüvvələrin hərbi qulluqçuları və mülki işçiləri, habelə ön cəbhədə fədakarlıq göstərmiş mərkəzi və yerli icra hakimiyyəti orqanlarının, prezidentin yaratdığı publik hüquqi şəxslərin və dövlətə məxsus digər hüquqi şəxslərin əməkdaşları və mülki işçiləri vətən müharibəsi iştirakçısı medalı ilə təltif ediləcək. Həmin şəxsləri vətən müharibəsi iştirakçısı medalı ilə təltif etmək səlahiyyəti baş nazirə verilib. Prezident İlham Əliyev həmçinin Dövlət Vergi Xidmətinin bir qrup işçisinin təltif edilməsi ilə bağlı sərəncam imzalayıb. Rövnəq İbrahimoğlu Abdullayev Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edilib. O, İqtisadiyyat Nazirinin müavini təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncamlar imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Rövşən Çingizoğlu Nəcəf İqtisadiyyat Nazirinin birinci müavini vəzifəsindən azad edilərək Dövlət Neft Şirkətinin birinci vitse prezidenti təyin edilib. Dövlət Neft Şirkətinin prezidenti təyin olunana dək həmin vəzifənin müvəqqəti icrası Rövşən Nəcəfə həvalə edilib. Prezident İlham Əliyev daha bir sərəncamla Elnur Aydınoğlu Əliyev İqtisadiyyat Nazirinin müavini vəzifəsindən azad edilərək İqtisadiyyat Nazirinin birinci müavini təyin edilib. Prezident İlham Əliyev Dövlət Ehtiyatları Agentliyinin fəaliyyətinin təmin edilməsi haqqında fərman imzalayıb. Fərmanla agentliyin nizamnaməsi və strukturu təsdiq edilib. Nazirlər Kabinetində agentliyin nizamnamə fondunun formalaşdırılması üçün 2 milyon 516 min 300 manat vəsaitin agentliyə ayrılmasını təmin etmək tapşırılıb. Prezident İlham Əliyev ölkəmizdə rəsmi səfərdə olan Moldovanın baş nazirinin müavini Xarici İşlər və Avropa İnteqrasiya naziri Niku Papeskunu qəbul edib. Dövlət başçısı ölkələrimiz arasında əməkdaşlığın hərtərəfli inkişafı üçün böyük potensialın olduğunu vurğulayıb. Nazir Niku Papesku iki ölkə arasında diplomatik münasibətlərin olduğu 30 ilə yaxın müddətdə həmrəylik prinsipindən çıxış edərək Azərbaycan və Moldovanın daim bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini diqqətə çatdırıb. İqtisadi, ticarət, sərmayə qoyuluşu, kənd təsərrüfatı, enerji sahələrində konkret layihələr həyata keçirilməsinin vacibliyi vurğulanıb. Kəlbəcər rayonu istiqamətində mövqələrimiz atəşə tutulub. Ötən gün saat 22-dən etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunda yerləşən mövqələrindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən mövqələrimizi atıcı silahlardan fasilələrlə atəşə tutublar. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susturulub. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Mavi beretlilər. Komando birliklərində xidmət edən bu döyüşçülərin xüsusi üstünlüyü var. Onlar hərbi texnikanın icra edə bilmədiyi xüsusi döyüş tapşırıqlarının belə öhdəsindən gəlirlər. Peşəkar döyüşçülərin bu qismini düşmənin arxasında da görmək olar. Orduda mavi beretlilər varsa, istənilən təxribatın qarşısını almaq mümkündür. Müharibədən sonrakı dövrdə Azərbaycan ordusunda öz sahələrində müstəqil fəaliyyət göstərə bilmələri üçün xüsusi komando birliklərinin yaradılmasına zərurət yarandı. Əsasən zabit, gizir və müddətdən artıq xidmət edən hərbi qulluqçulardan ibarət olan mavi beretlilər fiziki hazırlığı və nəzəri bilikləri yüksək olan şəxslərdən komplektləşdirilib. Onların sıralarına qoşulmaq heç də asan deyil. Komandoların digər bölmələrdən əsas fərqi isə ondan ibarətdir ki, onlar mobil qruplar şəklində daha az təminatla düşmən arxasında fəaliyyət göstərir. Burada məqsəd mobil qrupların texnika və müəyyən
şəxsiyyət daşıma vasitələrinin gedə bilmədiyi yerlərə şəxsiyyətin piyada vasitəsilə çatdırılması və orada qarşıya qoyulmuş tapşırıqların icrasından ibarətdir. Komandolar düşmən arxasında keşfiyyat məlumatlarının əldə olunması pusqu basqın əməliyyatlarını keçirməyə qadirdir. Xüsusi tapşırıq və xüsusi əmrlə komando qrupları əsir tutma əməliyyatı keçirə bilərlər. Mavi biretli bölmələrdə təkmilləşdirilən bilik və bacarıqlar isə müxtəlifdir. Komando birləşmələrində intensiv keçirilən təlimlərdən biri də güllədən düşmə və gülləyə dırmanma məşqələsidir. Bu təlimlər sayəsində şəxsi heyət çətin dağ relyefli ərazilərdə yüksək sürətlə hərəkət edə bilir. Buradakı təlimlər 44 günlük müharibədə iştirak etmiş və xarici ölkələrdə, xüsusilə Türkiyədə müxtəlif kurslar keçmiş peşəkar hərbçilər tərəfindən keçirilir. Komando! Bu təlimin özəllikləri, yəni təkcə dağ hazırlığı dərslərində yox, yəni sivil həyatda da bizə lazımdır. Hərbidə lazım olur, bina əməliyyatlarında, yəni binalara giriş zamanı istifadə olunur əsasən. Komandolar hava şəraitindən asılı olmayaraq mürəkkəb relyefli ərazilərdə, havada, quruda və suda bütün tapşırıqlar üzrə təlimlər görürlər. Su maneələri üzrələrindən keçid üçün belə bir dağ ipindən körpü hazırlanır və şəxsi heyət asanlıqla su maneələrin üzərindən keçid edir. Dediyimiz kimi bu cür keçid vasitələrindən istifadə edərək komando birlikləri keçilməz hesab edilən göllərin və axar suların üzərindən dağ ipi vasitəsilə körpü yaradır və maneələri rahatlıqla dəf edir. Mavi biret almaq istəyənlər 10 həftə davam edən ağır təlimlərdən keçir. Komando adını isə yalnız yekun imtahanları uğurla başa vuranlar qazanır. Lakin kursu müvəffəqiyyətlə bitirmək üçün təkcə fiziki hazırlıq kifayət etmir. Psixoloji təsirlərə dözə bilməyən, fiziki normativləri ödəyə bilməyən şəxslər, intizamında problemlər olan şəxslər bu kursları bitirə bilmir. Nəticə itibarilə komando sertifikatı almayıb, komando bölmələrində xidmət etmə şansını itirirlər. Beynəlxalq hərbi standartlara uyğunlaşdırılmış təcrübə xüsusi maneələr zolağında öyrənilir. Burada şəxsi heyət güc və qabiliyyətini o cümlədən real döyüş şəraitinə öyrəşmək üçün bilik və bacarıqlarını artırır. Komando təlimləri real döyüş şəraitinə uyğun olaraq keçirilir. Məhz bu təlimlərin məqsədi çünki maneələri və istehkam qurğularını dəf edərək düşmən bölmələrini məhv etməkdir. Kursu uğurla bitirən hərbi qulluqçular əlavə olaraq paraşüt, dalğıc, xizək, eyni zamanda yaşayış məntəqələrində döyüş təlimlərinə cəlb olunurlar. Komandoların peşəkarlardan formalaşdırılması onu deməyə əsas verir ki, bu birləşmələrin Azərbaycana qarşı yönəlik bütün təxribatların qarşısını almaq üçün imkanları böyüdü. Süleyman Həmidov, Rizvan Əkbərli, Ramin Mehdi, İTV Xəbər. Kəlbəcərdə yeni hərbi infrastruktur istifadəyə verilib. Burada şəxsi heyət üçün lazımi şərait yaradılıb. İnfrastruktur bütün zəruri ehtiyacları təmin etmək məqsədi ilə müasir avadanlıq, mebel və inventarlarla təchiz olunub. Müdafiə Nazirliyinin rəhbər heyəti hərbi obyektin avtomobil parkında ziyarət edib. Bildirilib ki, qar üzərində yerimək üçün xüsusi fərdi avadanlıqlar və silahlanmaya yeni qəbul edilən xüsusi texnikanın gücü ilə bölmələrin çevik və təhlükəsiz hərəkəti təmin edilib. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası və Xarici İşlər Nazirliyi bu illər ərzində əsir və girovlarla bağlı davamlı fəaliyyət göstərib. Azərbaycan bütün mümkün beynəlxalq platformalarda bu məsələni qaldırır. Bunu jurnalistlərə açıqlamasında Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov bildirib. Nazir UNESCO Missiyasının regiona səfəri məsələsinə də toxunub. Azərbaycan dövləti məsuliyyətli beynəlxalq münasibətlərin məsuliyyətli iştirakçısı olaraq ilk gündən UNESCO ilə bu istiqamətdə əməkdaşlığa razılıq verdi. Biz böyük təşkilatı və hazırlıq işləri həyata keçirilmişdir və orada həm marşrutlar müəyyən edilib ki, ümumilikdə hansı istiqamətlər barədə geniş məlumat verilib və UNESCO-nun da qeyd etdiyi ondan ibarət olub ki, baxılası yerlərin sayı olduqca çoxdur. Azərbaycan dövləti burada heç bir fərq qoymur. İstəyir müsəlman dininə aid olan, deyək ki, dini abidələr, xristiyan dininə aid olan abidələr. Yəni biz onların hamısına gəlib baxış keçirməsinə tam razıyıq və tam dəstəkləyirik.
Azərbaycanlı olduğun üçün səni öldürmək istəyirlər. Azərbaycanlı olduğun üçün səni, ailəni, doğmalarını, soydaşlarını qətliyama məruz qoyurlar. Ağdaban faciəsi kimi dəhşəti və miqyasına görə ən ağır cinayəti ermənilər həm də başlı bel və tuneldə törədiblər. Tunel faciəsinin canlı şahidi Ramil Hüseynov 28 il sonra yaşadığı dəhşətli anları doğma yurdunda işğaldan azad edilən Kəlbəcərin Günəşli kəndində xatırlayıb. Tunel qırğınında başımıza gələn dəhşətləri yalnız Kəlbəcər azad olunandan sonra elə həmin yerdə danışacağım deyir və vədinə də xilaf çıxmır. O vaxt 14 yaşı olan Günəşli kənd sakini Ramil Hüseynov 28 ildən sonra susqunluğunu eyni məkanda, o ağrı acını bir daha xatırlayaraq pozur. Bu dəfə 42 yaşında. 1993-cü ilin mart ayının 31-də Kəlbəcərin tunel deyilən ərazisində bizim kənddən 25 nəfər kəndimizdə olan Qazəlli 3 markalı yük maşınla kəndi tərk elədik. Bir neçə kilometrdən sonra Comər kəndinə və bir neçə kilometrdən sonra tunelə çatdıq. O tunel ki, Kəlbəcərin 39 kəndini rayon mərkəzi ilə birləşdirən yegan avtomobil yoludur. Ermənilər də 1993-cü ilin mart ayının 31-də səhər tezdən tuneli tutubdular ki, 39 kəndin dinç sakinləri məhz tuneldən keçəndə onları orada əsir tutsunlar, qətlə yetirsinlər. Elə bu məqsədlə düşmən Kəlbəcərdən çıxan kənd sakinləri ilə dolu avtomobili atəşə tutur. Güllə yağışına tuş gəlməyən isə bircə Ramil olur. Ölümü düşmənə əsir düşməkdən üstün bilib özünü Tərtər çayına atır. Təsəvvürün Tərtər çayı, martın 31-i, qarın əriyən vaxtı, yaz vaxtı, çay necə çox gəlir. Uşaq idim, çüzməyi də bilmirdim. Demək, bir söğüt kökünü sel gətirirdi. Bu söğüt kökünün yarısı çayın içərisindədir, yarısı sahildədir. Çayın dalğası məni vurdu, mən o söğüt kökündən ilişdim, dayandım. Baxdım, bədənimi yoxladım, gördüm ki, heç bir güllə yarası deyil, heç bir güllə mənə dəyməyibdir. Çayın kənarından qaça-qaça Comərd kəndinə gəlir. Görür ki, Kəlbəcərin 39 kəndinin cəmatı yavaş-yavaş yurtlarını tərk edir. Ramil çayın içindən qışqıraraq ermənilərin tuneli tutduğunu deməyə çalışır. Beləliklə, 14 yaşlı Ramil yüzlərlə həmyerlisini ölümün pəncəsindən alır. Amma özünü bu 28 ildə yaşayan ölü adlandırır. Deyir, o günlərdən xatırlamaq istədiyim yalnız evimiz və pəncərəmizdən açılan mənzərədir. Onu da 28 il boyunca bütün yaxınlarıma, tanışlarıma danışaraq yaşatmışam. Unutmuyum deyə. Biz sentyabr ayının 4-də həmin Günəşli kəndindəydik. Təxmin elədiyim rəngləri idi. 14 yaşlı oğlanın yaddaşına bütün bu təbiətin rəngləri o qədər incəliyi ilə hopmuşdu və onu o qədər dəqiqliyi ilə mənə təsvir eləmişdi ki, mən dönəndə sadəcə görüntüyə heyran oldum və o mənə dedi ki, mən onu bütün dostlarıma o qədər dəqiq ifadə eləmişəm ki, mən bu görüntünü unutmuyum. Çünki mən bir gün mütləq bura qayıdacağıma inanırdım və o görüntü yaddaşımda qalsın. Mən evimi tanıyım, mən evimi tapım. Tanınmaz halda olsa belə o görüntüdə evini tapa bildi. Ermənilər Ağdaban faciəsindən sonra ikinci ən böyük faciəni Başlıbel kəndi və tuneldə törədirlər. Tunel qırğınında ölənlərin sayı hətta Başlıbeldə qətlə yetirilənlərdən çoxdur. Məhz tunel qırğınından bəhs edən filmdə ilk dəfə hadisə yerində olan şəxslər barədə siyahı fotoşəkillərlə birlikdə ictimaiyyətə açıqlanacaq. Qeyd edək ki, hadisə yerində mülki əhali ilə yanaşı bir əsgər də olub. Film hazırlanarkən yaradıcı heyət o əsgərin kimliyini belə müəyyənləşdirə bilib. Aysən Ələkbərova, Zeynəb Fərəcizadə, İlqar Abdullayev, İTV Xəbər. Birinci Qarabağ müharibəsində düşmənin qətli yetirdiyi insanlar kütləvi məzarlıqlarda bastırılıblar. Təəssüf ki, Ermənistan tərəfi hələ də kütləvi məzarlıqların müəyyənləşdirilməsi barədə öhdəliyə əməl etmir. Azərbaycan Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasını dəstəkləyir. Bunu Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu TRT-yə müsahibəsində deyib. O, Azərbaycanla koordinasiyalı şəkildə addım atdıqlarını və Şuşa bəyannaməsinin bunun təzahürü olduğunu bildirib. Yeri geldiği zaman da bir devlet gibi davranmasını biliyoruz. İşte Karabağ zaferi böyle bir anlayışla, böyle bir duyguyla, böyle bir kararlılıkla elde edildi. Şimdi bu Karabağ zaferinden sonra da Suşa beyannamesiyle ilişkilerimiz çok farklı bir boyuta geldi. Tam bir müttefiklik. Ve şimdi bu beyanname çerçevesinde atılacak adımlar belli. Bu konuda çalışıyoruz. Ama zaten bu içimizde olan bir duygunun somut hale dönüşmesi. Var olan bir duygunun. Her iki tarafta da.
Yani halklarımız açısından söylüyorum bunu. Yani sonuçta Azerbaycan'la biz bir millet iki devlet anlayışıyla birbirimizi korumaya, kollamaya devam edeceğiz. İkili ilişkilerimizi de derinleştirerek, arttırarak devam ettireceğiz her alanda. Azerbaycan'da koronavirüs enfeksiyasına 7632 yeni yoluxma faktı qeyd alınıb, 5797 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 24 nəfər vəfat edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar olaraq 19491, ötən müddət ərzində isə ümumilikdə 6335593 test götürülüb. Ölkədə pandemiya ilə bağlı vəziyyət idarə olunandı və tam nəzarət altındadır. Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında mikron ştamı ilə əlaqədar məhdudlaşdırıcı fəaliyyətə zərurət olmadığını bildirib. O qeyd edib ki, yoluxanların ən çox üzləşdiyi problemlərdən biri səhiyyə sisteminin iştirakçıları arasında koordinasiyanın olmamasıdır. Son günlər COVID-19-a yoluxanların sayı artdığından paytaxtda təcili tibbi yardım maşınları tez-tez gözə dəyir. Amma buna baxmayaraq test götürməyə gələn həkimlərin yolunu gözləyənlərin bir qismi onların gecikməsindən giləylənir. Təzyiqim qalxmışdı, təcili tibbi yardım saat 10-da zəng elədik, gecə 2-də gəldilər. Zəng eləmişdi, evdə xəstə var idi, vaxtında gəlib çıxmadılar. Dəfələrlə zənglərdən sonra təbibə zəng elədi, təcili tibbi yardıma dəfələrlə zəng eləyəndən sonra ucu gəldilər. Səhiyyə Naziri Teymur Musayevin sözlərinə görə vətəndaşlar sırf COVID-19-la bağlı yox, digər səbəblərdən də müraciət edirlər. Müraciət çox olduğuna görə test götürülməsində gecikmələr ola bilər. Nazir həmçinin vətəndaşlara səhiyyə xidmətinin əlçatanlığının təmin edilməsi üçün qısa müddətdə vahid çağrı mərkəzinin yaradılmasını zəruri hesab edir. Hər bir Azərbaycan vətəndaşı həmin çağrı mərkəzinə müraciət edərək səhiyyə sistemi ilə, tiblə bağlı istənilən sorğusunu verərək probleminin həllini və sorğusunun cavablandırılmasına nail olacaq. Eyni zamanda yenicə istifadəyə verilmiş Səhiyyə Nazirliyinin internet veb saytı üzərindən də müraciətlər qəbul olunacaq. Omikrona yoluxanların da ən çox qarşılaşdığı problemlərdən biri səhiyyə sisteminin iştirakçıları arasında koordinasiyanın olmaması məsələsinin də aradan qaldırılması nəzərdə tutulur. Bu baxımdan yaxın günlərdə səhiyyənin transformasiyası ofisi yaradılacaq. Səhiyyə sisteminin bütün iştirakçıları, Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta, İcbari Tibbi Sığortanın nəzdində fəaliyyət göstərən təbib, digər qurumların tibb xidmətləri nəzdində göstərən tibb müəssisələrinin nümayəndələri, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin nümayəndələri öz tənsimçilərini göndərərək həmin səhiyyənin transformasiya ofisinin çərçivəsində koordinasiya olunmuş şəkildə səhiyyə sektorunda fəaliyyət göstərəcəklər. Vətən müharibəsi yaralıları, müharibə əlilləri, şəhid ailələrinin tibbi ehtiyaclarının qarşılanması üçün xüsusi şöbə yaradılır. Bu şöbə həmin şəxslərlə işləri tənzimləyərək onların istək və tələblərini təmin edəcək. Elmira Səfəddinqızı, Zaur Ağamir, İTV Xəbər. İTV Xəbərə baxırsınız. Dövlət başçısının Gəncəyə səfəri zamanı açılışını etdiyi sosial infrastruktur obyektlərindən biri də 2 saylı Gəncə Regional Asan Xidmət Mərkəzi idi. Mərkəz Gəncə şəhəri, Şəmkir, Gədəbəy, Göygöl, Göranboy, Samux, Naftalan, Kəlbəcər və Xocalı rayonlarında qeydiyyatda olan ümumilikdə 1 milyona yaxın vətəndaşla yanaşı, ölkə üzrə ərazi məhdudiyyəti olmadan fəaliyyət göstərəcək. Gəncədə fəaliyyətə başlayan mərkəz sayca 22-cidir. Əməkdaşlarımız yenicə fəaliyyətə başlamış mərkəzin işi ilə tanış olublar. Kimlik dəyişdirmək üçün müraciət edirik və yeni asan xidmətinin açılışı əslində bir növ insanların vaxtlarına qənaət üçün çox sərfəlidir. Yeni mərkəzin xidmətlərindən təkcə Turanə xanım deyil, onun kimi yüzlərlə vətəndaş məmnun qaldı. Çünki yeni mərkəzdə insanlar 320-dən çox xidmətdən rahat şəkildə yararlana biləcəklər. İlk dəfədir buradayam, notarial xidmətlə bağlı gəlmişəm. Yəni, məncə yaxşı oldu, çünki o biri digər asan xidmətdə olanda növbə çox idi, vaxtımız gedirdi. Məncə çox yaxşı oldu. 2 saylı Gəncə Regional Asan Xidmətdə 208 əməkdaş 85 könüllü çalışa bilər. Asan Xidmət Mərkəzinin işçilərinin sayı 40 nəfərdir ki, onlar da əsasən şəhid ailəsi üzvləri və qazilərdən təşkil olunub.
Şəhid ailələrimi və qazilərimizi hər zaman dövlətimizin qayğısı, diqqəti danılmazdır. Kəndə şəhəri 2 saylı asan xidmətə müraciət edəndən sonra mən işə təmin olundum. Elə çəkiliş aparırdıq ki, asan xidmət mərkəzində nigahlarını qeydə aldırmaq üçün gələn cütlüklər diqqətimizi cəlb etdi. Lakin yeniliklər bununla bitmir. Mərkəzin fəaliyyəti barədə təşkil olunan mətbuat konfransında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bildirdi ki, hazırda vətəndaşların bütün sənədləri heç bir quruma müraciət etmədən elektron şəkildə almaları istiqamətində işlər görülür. Həmçinin sədr onu da qeyd etdi ki, təbii ki, ən qısa müddətdə oradan olan soydaşlarımız, vətəndaşlarımız artıq köçdükdən sonra təbii ki, onlara dövlət xidmətlərinin çatdırılması üçün asan xidmət mərkəzləri də qurulacaqdır. Ən tez isə bu Şuşada baş verəcəkdir. Şuşada artıq müəyyən layihə də təsdiq olunubdur, bina ayrılıbdır. Orada asan xidmət mərkəzi fəaliyyətə başlayacaq. Ülvi Mehdiyev agentliyin bir sıra pilot layihələri sınaqdan keçirdiyini və yaxın vaxtlarda həmin layihələrin əhatəsinin də genişlənəcəyini bildirdi. Rəksənə Nəzirova, Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Gəncə. Sinoptiklər ölkə ərazisində hava şəraitinin dəyişəcəyi ilə bağlı xəbərdarlıq ediblər. Bugün axşam və sabah gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-7 dərəcə aşağı enəcək. Əsasən şimal və qərb rayonlarında yağıntının intensiv olacağı proqnozlaşdırılır. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı düşəcək. Bölgələrdə onu gün ikinci yarısı qərb rayonlarına başlayarak hava şəraitinin yağıntılı olacağı, dağlıq ərazidə qar yağacağı gözlənilir. Əsasən şimal və qərb rayonlarında yağıntılar intensiv xarakterli olacaq. 11-li gündüz saatlarından tədricən kəsiləcək. Artıq fevralın 12-si gün ərzində ölkə ərazisində paytaxtı ilə bölgələrdə hava şəraitinin mülayimləşəcəyi gözlənilir. Gün ərzində əsasən yağmursuz olacaq. Cənub-qərb küləklərinin üstünlüyü gözlənilir. İdman xəbərlərinin vaxtı da Elnur Əliyev. Studiyada Elnur, axşamınız xeyir. Axşamınız xeyir olsun, Ceyhun. Azərbaycan Qolf Federasiyasına yeni prezident seçilib. Bəli, bir neçə ildir ki, fəaliyyətini dayandıran Azərbaycan Qolf Federasiyasının rəhbərliyinə yeni seçkilər keçirildi və Rauf Xəlilov Federasiyanın prezidenti seçildi. Əsas hədəflər milli komandanı formalaşdırmaq, eləcə də uşaqlar və yeniyetmələr arasında bu idman növünü təbliğ etmək və təbii ki, ölkəmizdə olan infrastrukturun da bu işləri görülməsinə şərait yaratdığını bildirdi yeni prezident. Daha ətraflı İTV idmanda. Söz sizdə, doğrular. Təşəkkürlər.